Həsənov Azad Ayazoğlu, 30 saylı Suraxan seçki dairəsi, 4 saylı məntəqədə yəm indi. Saat 8-in yarısından mən buradayam. Səhər-səhər seçkinin, səhər-səhər seçki qutusunun birinin şəffaf olması ilə, olmaması ilə bağlı iradımı bildirdiyim təmin eləmədilər. Və həmin o qutunun, o şəffaf olmayan qutunun ağzı da yəni çox enlidir. Oradan hətta kitab da keçər. Orada var. Yəni o biri fərqli qutudur, bu biri fərqli qutudur. Şimdi, məntiqə sədrinə etirazımı bildirdim. O da dairəyə zəng elədi. Hətta səhər qutunu ora qoymuşdular. Güclə bala ilə gəldi çıxdı bura. Hara qoymuşdu? O kəlləyə qoymuşdular qutunu. Hə, sonra biz oşun nəsə biz etirazımızı bildirəndən sonra nə qədərdən sonra axır gətirdilər qutunu bura qoydular və yəni dəyişmədilər o ağzı enli qutunu dəyişmədilər. Və ondan sonra da burada nələr olmayıb daha nələr olmayıb. Laçın qeydiyyatında olanlar gəlib səs verib tutmuşam. Onun videosu da var məndə tutmuşam. Səhər internet işləmirdi burada. 2 saatə qədər nə set tutub, nə telefon işləyib, nə də internet işləyib. Nəyə ki bu məntəqədə bütün Höysan ərazisində işləməyib set. Sonra da yenə bir dənə də sonra yenə də birini tutdum, yəni başqa klubda səs verməli idi, başqa küçədə yaşayırdı. Gəldi burada səs verdi, atandan sonra onu yenə tutdum, yenə söhbət elədim. Onun da videosu var hətta, mən öz profilimdə paylaşmışam. Onu da etirazımı bildim, onu da dedilər ki, biz o şey, general filan küçə ilə general filan küçəni səhv salmışıq. Şimdi belə elədilər, hətta məntəqə dairə katibi Oqtay da gəldi bura. Gəlib burada vəziyyəti, onları yəni təlimatlandırma, asayişi bərpa eləmək dəsə gəldi, akt yazdı mənim əleyhimə, polis çağırtdırdı bura. Niyə görəm? Polis əməliyyatçılar gəlib, onun da videosunu paylaşmışam öz profilimdə. Yəni, heç nə mənə təzyiq edirlər. Bunlar hamısı birləşib, 24 dənə müşahidəçi, 2 dənə exit pool. Özləri də oturublar orada, yəni, bunlar da Allah şahidi, hamısı görüb. Səhər saat 10-da aktınızı təsdiqləyəcək özünüzdən başqa müşahidəçilər hamısı var. Əlbəttə var. Müşahidəçilər və hamısı görürlər. Heç mən tanımıram o müşahidəçiləri. Hamısı müşahidəçilər, heç tanımıram mən çoxsun. Onlar da görüblər, hamısı göz qabağında olub. Səhər saatda saat 10-da bütün müşahidəçilər görüb ki, 24 nəfər gəlib seçkiyə. Amma elan elədi ki, #2 nəfər gəlib. İndi də deyir bizə ki, biz elan eləmirik. Bizim hüququmuz da biz elan eləmirik. Biz dairəyə deyirik. Deyirik onu biz də xahiş edirik də bizə də deyin ki, neçə seçici gəlib. Bildirmirlər. Deyirlər ki, biz dairəyə məlumat verməliyik. Bax indi saat 3-də biz mən dedim onlara ki, bizə elan eləyin, görək bizim rəqəmlərlə düz gəlir. Bax indi bu dəqiqəyə olan məlumat 115 nəfərdir. Ha, saat neçədir? Saat 4-ün yarısıdır. 115 nəfər seçici gəlib. İndi orada bilmirəm sizə yaxınlaşdınız, ora yaxınlaşmadınız. Soruşun, görün düz gəlir, gəlmir. Yəni 115 dənəni burdakılar təsdiqləyəcək müşahidəçilər. Ha, siz ondan da soruşun, görün neçə nəfər gəlib bu dəqiqə olan seçici. Bizə elan eləmirlər. 2 dəfə elan elədilər, saat 10-da, 12-də. İndi 15-ə olan məlumatı bizə qeyd etdilər. Yəni bilirsiniz ki, seçki şəffaf. Seçki şəffaf yox, seçki bərbad gündədir. Bərbad gündə. Yəni bu məntəqə dairə seçki komissiyasından katib gəldi, əksinə gəldi mənim üçün aq tərtib elədilər komissiya üzvləri. Mən buradan kənarlaşdırmaq istəyirdilər. Nəinki polisi, hətta əməliyyatçılar da bura dəvət eləmişlər. Gəlib otururlar burada, əməliyyatçılar var burada maşında idilər. Yəni, bu bayırda maşın var idi, bu düz bu. Bayırda öyrə, yəni burada 20 metrəlikdə. Mənim qardaşım burada idi, qardaşım hətta mənə çay verdi, getdi qardaşım. Onu saxlayıb ki, sən kimsən? Deyib, necə mən kiməm? O deyib, bizə Azad Həsənov lazımdır. Deyib, Azad Həsənov mənə qardaşım, mən üçün yaxınlaşdım orada. Ki, mənə qardaşımdan nə istəyirsiniz? Yəni, belə qardaşımı da təhdid eləyiblər, mənə də təhdid eləyiblər. Bunlar polisdirlər. Aparılmamışdım. Polis bölümü aparılmamışdım. Amma burada namizədlər burada olduğu üçün, öz namizədimiz Mahmudov Misir burada olduğu üçün və başqa namizədlər. Ona görə xəbərdarlıq elədilər mənə. Güya xəbərdarlıq olundu, çıxdılar, getdilər. Amma mənə aparmağa gəlmişdilər. Nəinki polis, əməliyyatçılar da gəlmişdilər. Özdəki qrajdanski formada özlərini təqdim eləmədilər. Polis gemində deyirlər, mülki forma deyirlər. Yəni bu məntəqədə burada seçki ləğv olunmalıdır buranın nəticələri. Yəni açıq-aşkar göz qabağında saxtakarlıq baş alıb gedir. Yeni Azərbaycan Partiyası. Şəfqət xanım, saat neçədən buradasınız? Bu gün saat 8-də qalmışdım. Məntəqədəyim. 4 saat. Hər hansı bir qanun pozuntusu? Qanun pozuntusu, yəni elə ciddi bir qanun pozuntusu aşkar olunmuyor. Yəni bizə bir müşahidə çəkimi. Sizdən öncəki məşvərəti bir... onun şəxsi fikridir. O, onun şəxsi fikridir. Yəni, mən də bir müşahidəçi kimi öz fikirlərimi deyirəm. Yəni, elə ciddi bir qanun pozuntusu baş verməyib. Sadəcə xırda
anlaşılmazlıq nüansları olub. Onlar yəni böyük bir faciəli. Yəni onu kiçik də yəni onu böyük qlobalaşdırmağa əhəmiyyət, yəni mənası yoxdur. Yəni elə yəni, ciddi bir, bir yəni özünüz bayaqdan burdasınız. Yəni bir saxtakarlığın şahidisiniz. Mən artıq 5 dəqiqədə burdayam. Hələ mən gəldiyim müddətdə heç bir seçici gəlmir. Seçicilər gəliblər. Seçici fəallığı hiss olunub demək olar ki, günortaya qədər. Bəli. Qaldı ki, seçki yəni o bizim müşahidəçinin səslərində deyib ki, seçkidə iştirak edənlərin sayı haqqında hər dəqiqə məlumat verməli hər saatdan bir. Hər saatdan bir. 2 saatdan bir. Olsun 2 saatdan bir. Belə hansı bir qanunda gətirsin göstərsin o qanunu? Var. Yəqin ki, siz yeni müşahidəçisiniz. Yox, mən neçə ildir müşahidəçiyəm. Neçə ildir müşahidəçiyəm. Yenə bir şeylə rastlaşmamışam. O məlumatı yalnız bələdiyyə seçkiləri öncəsində də həmin qanun var idi. Nə, yəni müşahidəçilərə məlumat vermək? Bəli, sədr. Mən komissiya üzvlərinə şikayətimi bildirdim. Bu xanım məhdud edilib. Hansı xanım? Komissiya üzvlərində mən seçki saxtakarlığına görə iradımı bildirirdim. Həmin bu xanım mənim üstümə, yəni mənə iradımı bildirir. Ki sən qarışma daxil eləyirsən, məni çağırdın. Komissiya üzvü cavab vermir mənə, çünki əsli işi var. Amma bu xanım onların yerini mənə qaldırdı. Hücum elədilər sənə. Nə yalan danışırsan? Mən cavab verməliyəm. Ay, görürsünüz, bax bir oturum var, bayaqdan da girirlər, çıxırlar ora, videolar hamısında var. İndi bu bir hücum edirlər üstünə. Burada bu göz var. Nə hücum olmaz, başa düşdüm. Hamısı gördü, bayaqdan orada neyim? Bəs sizin kimi arvad kimi qarış eləmir də Nə qarış eləmirik? Qarış eləyirsiniz də bütün gün. Allah bəla versin, yenə deyirəm. Yenə qarış eləyirəm, seçkini saxtalaşdırma, Allah bəla versin. Abbat kimi gəlmək ancaq qarılış edirsiniz, Allah bəlanızı edirsiniz, Allah bəlanızı edirsiniz. Görəməyin, sizin kimi müəllimlər də seçkini saxtalaşdırdı. Sizin kimi müəllimlərdən haqqı qoxdur. Sənin kimi müəllimə mən uşağımı necə etibar edir ki, gəlsən dərs deyəsən ona? Allahın olsun edirəm sənə. Allah yaşamış ki, sən mənim uşağıma dərs deyəsən. Seçki saxtakarlığına göz yumursun. Sən aklımızsan, otur aşağıda. Göz yumursun. Otur aşağıda. Göz yumursun. Tapmışam. Nə tapmışam? 2 dənə sübut elədim. Hamısı görür. Göz qabağında olur. Hər sübut elədim. Göz qabağında olur. Deməli sən nə soruşursan? Göz qabağında olur. Sən axtarırsan, bu göz qabağında. Sən axtarırsan, ona görə. Özünü sən axtarırsan, müşahidə etsən mən. Göz yumum, neyim mən? Mən sizə onu göstərdim. Sən niyyəti təmizləyirsən, niyyəti saxlayırsan. Başa düşdün? Sən mən keyfi gör. Niyyəti saxlayır. Keyfi gör, mən optimist gəlmişəm bura. Siz mənim keyfimi soğan doğradın. Siz mənim keyfimi soğan doğradın. Oturmuşuz orada. Bana müşahidəçilərlə üzbəüz olmalıdır komissiya üzvləri. Amma onlar oturub orada. Seçici oradan gedir, gəlir, çıxır bu başa. Heç bilmir ki, hardan gəlir, neyinib. Ora çatandan sonra bilir ki, bu məntəqədə seç verə bilər və yaxın verə bilər. Sən düzsən də başlar. Dəhşətdir. Sən istəyirsən, bu şəhətdən başlar. Mən düzəm, düz. Harada ki, nə qədər başlar? Qoymadan gəlmək üçün Burada dairədə siz görmürsünüz mənə. Əməliyyatçılar mənim arxamdan gəlmişdi, maşındaydı. Videosu da var. Niyə demirsən ki, paylaşmışam. Niyə kim bir başqa, iki başqa? Niyə demirsən ki, polis ondan qabaq gəlib bura, iki polis də gəlib bura. Sözü ona demirəm. Dairədə olan mülki qiymətlər deyirəm. Ay xanım.